Birinci texniki dərəcəli magistral avtomobil yolu Şuşaya qədər uzanan və yaxud yanvarın 14-də Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin Füzuliyə səfəri zamanı təməli qoyulan Əhməd Bəyli Füzuli Şuşa yolundayıq. Yeni layihə əsasən çətin reliefə malik olan ərazilərdə, dolaylarda inşa ediləcək körpülər, tunellər hesabına uzanan yolun uzunluğu 86 km təşkil edəcək, ümumi tunellərin uzunluğu isə 6 km olacaq. Bundan əlavə trassa üzrə yeni yol qovşaqlarının inşası da nəzərdə tutulur. Onu da qeyd edək ki, 4 və 6 hərəkət zolağından ibarət olan bu yol iri yaşayış məntəqələrindən və məşhur Topxana meşəsindən yan keçməklə inşa edilir. Yeni trassa üzrə hazırlanan layihəyə Şuşanın məşhur İsa bulağına dək əlavə 2 kilometrlik ikinci texniki dərəcəli yolun inşa edilməsi də daxil edilib. İki hərəkət zolaqlı olacaq İsa bulağı yolu başlanğıcını yeni Füzuli Şuşa avtomobil yolunun təqribən 82-ci kilometrliyindən götürəcək və Laçın Şuşa Xankəndi avtomobil yolunun uzunluğu 900 metr olan tunel vasitəsilə keçməklə inşa ediləcək. Bu yolda geniş miqyaslı işlərə dərhal sonra start verilir. Və qısa müddət ərzində qeyd edim ki, yolun ilk 14 kilometr hissəsində yol yatağının tikintisi artıq yekunlaşıb, növbəti kilometraj hissələrdə tikinti davam etdirilir. Qeyd edim ki, bu yolun layihələndirilməsi birinci texnik dərəcə uyğun olaraq aparılıb, 6 və 4 hərəkət zolaqlı olmaqla yolun ilk 48 kilometr 6, 48-86 kilometr hissəsi isə 4 hərəkət zolaqlı olacaq. Ümumi yolun uzunluğu 86 kilometr təşkil edəcək. Qeyd edim ki, burada Zəfər yoluna yolundan fərqli olaraq tunellərin, viaduk və körpülərin inşası hesabına yolun kilometrajı qısalır. 101 kilometr Zəfər yolundadırsa, burada 86 kilometr olacaq. Bundan başqa Füzuli-Şuşa magistral avtomobil yolu inşasına yeni başlanılan Füzuli hava limanından da keçir. Onu da qeyd edək ki, bu yolun inşası 4 istiqamət üzrə aparılır. Hazırda yolun 14-cü kilometrliyində torpaq qatının inşası işləri yekunlaşdırılıb və digər istiqamətlərdə bu prosesdə görülən işlər davam etdirilir. Bu yol başlanğıcını M6, Hacıqabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan dövlət sərhədinin magistral yolundan götürür. İşğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı, Şuşa yolundan keçən bu yolun inşasının 2024-cü ildə başa çatdırılması nəzərdə tutulur.